Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Yenidən sizin səhət proqramı efirdədir. Yaxın yarım saat ərzində sizinlə bərabər olacaq. Ümid edirəm ki, bugün də bizi izləyəcəksiniz. Bugünkü həkim qonağımı hər birinizə təqdim eləmək istəyirəm. Beləliklə, Azərbaycan İmplantologlar Cəmiyyətinin sədri, İmplant Klinikanın baş həkimi Cabbar Həsənov bizimlə bərabərdir. Doktor, xoş gəlmişsiniz. Xoş gördük sizi. Və dəyərli tamaşaçılar, təbii ki, sizin də canlı efirdə suallarınız olacaqsa, 510-38-06 saylı telefonunuz yenə də sizin ixtiyarınızdadır. Dişlə bağlı, ağız boşluğu ilə bağlı hər hansısa bir narahatçılığınız varsa, sizi maraqlandıran bir sual varsa, buyurub efirimizə zəng vura bilərsiniz. Doktor, yəni bir saniyə bəzən insan həyatında çox böyük rol oynayır. Biz də sizdən artıq bir həftədir görüşmüşük. O bir həftədən bu yana bilirəm ki, daim yenilik axtaran bir insansız. Öz pasiyentləriniz üçün ən yaxşı nələr varsa onları təqdim eləmək istəyirsiniz. Ona görə də istəyirəm, soracağım, görüm, ötən həftədən bugünə qədər nələr dəyişib implant sahəsində, nə yenilikləriniz var? Var, biraz bunlardan danışacağım. Ama ilk önce istedim, karşıdan böyle siz bayramlarımız gelir. Bu benim bu ilçi son mence çıkışımdı sizin efirinizde. O sebepten karşıdan yeni il gelir, yeni il bayramı. Azerbaycanlıların hemreli günü gelir. Çok güzel, her işte yeni il bayramı daha doğuluşumuzdan beri verdiş ettiğimiz bir bayramdı. İlimiz değişir, yenilenir. Ve bu birisi de tabii biraz gənc bayram olsa da, yəni millətimizin həmrəylik günü çox müqəddəs gündür bizim üçün. Mən bunu ilk dəfə, məncə elə o vaxtdan başladı. Naxçıvanda sərhədlərin sökülməsinin canlı şahidi oldum, daha doğrusu iştirakçısı oldum. Bax, o zamandan mənim beynimə yazıldı ki, bu millətin həmrəyliyi nədir? Yəni millət həmrəy olaraq o sərhədləri belə qaldırdı, söhdü öz əlləri ilə. Və o mənim xəyalımda bu bayram elə bir qalıb, yəni sərhədlərin qalxması iki qardaşın arasından. Məftillərin qalxması, birləşməsi. Yəni, bunun iştirakçısı, canlı iştirakçısı olmuşam. Sökənlərdən belə deyək ki, biri olmuşam. Və bu həmrəyliyi millətimizə hər zaman arzulayıram. Bu həmrəylik bizə çox lazımdır. Və biz həmrəy olduqca da güclü olacaq. O səbəbdən bütün millətimizi, xalqımızı təbrik edirəm. Və yeni ildə uğurlar arzulayıram. Həmrəylik günü üçün də təbrik edirəm. Bayramımız mübarək deyirəm. Bizim efirimizdə siz varsınız və bir də pərdə arxası böyük bir komandamız var. Efirimiz canlı olduğu üçün sadəcə biz görünürük, amma çox böyük insan qrupu çalışır burada. Operatorlar içəridə, başqa işçilər və hər kəsi təbrik edirəm. Yeni ilimizdə hər kəsə uğurlar arzulayıram. Uğurlu, xeyirli olsun, düşərli olsun deyirəm. Təbii ki, arzuların hər biri qarşılıqlıdır. Biz də sizə eyni ilə ən gözəl günləri yaşamaq arzulayırıq. Çox sağ olun. Baxın, bizim respublikamız bu baxımdan çox gözəldir. Hər şeyimiz var. Ən müqəddəs olan bir şey, insanların yaşamı üçün ən çox lazım olan bir şey sakitlik var, əminəmanlıq var. İnsanlar rahat işləyir, çalışır, yaşayır və Allah bunu bizdən almasın. Amin. Təbii, respublikamızda bu həyat, bu ab-hava uzun illər ümid edirəm ki, davam eləyəcək, inanıram buna. Və belə ilə yeni ildə də bu cür şeylər çox gözləyirəm. Yəni, biz hiss eləmirik, amma dövlətimiz, insanlarımız zaman-zaman üst səviyyə çıxır və inkişaf eləyir. Biz yalnız bunu başqa bir yerlərə çıxanda, görəndə, ya bizə kimsə gələndə hiss eləyirik. Yazıdadırsa, xatirizdədir, yəqin keçən həftə Türkmən qonağımız gəlmişdi. Yəni, biz arada böyük fərqlər hiss eləyirik və bir yerə çıxanda da bunu hiss eləyirik. Və bu yerdə keçid alıram sizin verdiyiniz sualınıza. Bilirsiniz, elə dediyim kimi, Respublikamızda inkişaf gedir, əminəmanlıq var və bu inkişafın içində biz də varıq, Azərbaycan stomatologiyası da var və bu çox gözəl ab-hava var bizim şəhərimizdə deyək, Respublikamızda deyək, biz stomatoloji mühitdə, havada azad rəqabət var, azad və sağlam rəqabət var. Şəhərimizdə çox gözəl, səviyyəli, çoxlu stomatoloji klinikalar var və bunlar arasında da belə bir ciddi bir rəqabət var və dediyim kimi sağlam rəqabət var və o klinikalardan da təbii ki, biri bizik və hər zaman yenilənməyə çalışırıq, hər zaman inkişaf eləməyə çalışırıq. Həm özümüzə faydası var, həm pasiyentlərimizə faydası var. Bir də ki, rəqabət var, kimsədən geri qalmaq istəmirik, öndə olmaq istəyirik və yeni ilə ümid edirəm ki, biz daha yeni və ciddi adımlarla girəcəyik. Çoxdan bəri planladığımız və araşdırma apardığımız bir məsələlər var idi. Bilirsiniz, bu texnologiyalar çox inkişaf eləyir və stomatologiyada da öz təsirini göstərir. Bir çox şeylər var ki, əsasən artıq
yeni texnologiyalara çəkir, kompüter proqramlarına çəkir. Bütün çox şeylər artıq virtual hazırlanır və bu səbəbdən biz də belə bir çoxdan bəri üzərində işlədiyimiz proqramı artıq reallaşdırmağa başladıq. Və nədir bu? Kompüter tomograflar, yəni biz üst çənə sistemini kompüter tomograf eləyib, onun 3D sistemində, kompüterdə bütün işlərimizi əvvəlindən sonuna can həm planlaya bilirik, həm həyata keçirə bilirik. Bu bizim çox böyük vaxt qənaətinə səbəb olur, çox böyük keyfiyyət artımına səbəb olur, pasiyentlərin gəliş-gediş saylarını azaldır və təsəvvür edin ki, laboratoriyanın bir ucu Almaniyada, bir ucu Koreyada, biz də burada. İşin bir hissəsi Almaniyada görülür, bir hissəsi burada görülür, bir hissəsi Koreyada görülür, son nəticə burada birləşdirir, bizim pasiyentə verilir və bu mükəmməllik deməkdir. Bu hamısı virtual kompüter sistemindədir. Bir adamın dişinin hazırlanmasında Almaniya laboratoriyası iştirak edir, İstanbul laboratoriyası iştirak edir, Bakı iştirak edir və Koreya iştirak edir. Və bütün bunlar cəmi bir neçə saat ərzində olur və çox belə operativ bir sistem var. Artıq biz bu sistemə qatılırıq və çox faydası olacaq. Nə idi dediyim kimi, bir dənə kompüter tomografiya eləməklə ağızda olan bütün dişlərin vəziyyəti yoxlanılır, hansı dişlər çıxacaq, qalacaq planlaşdırılır. Virtual kompüterdə implantlar yerləşdirilir. O yerləşdirilən implantların üzərinə, hələ ki kompüterdə hər şey. Bizim o dediyimiz əlavə detallar, abatmenlər bağlanılır, onların forması hazırlanır. Üzərinə də dişlər hazırlanır və dediyim kimi, yenə də bunlar hamısı virtual. Xəstədən kənarda. Xəstə sadəcə bizə bir dənə rentgen verir. Və bunlar hazırlanır. Artıq pasiyent bir dəfə gəlməklə klinikaya dişlə gəlir. Dişlə də gedir. Elə bugün bizim bir xanım var idi qəbulumuzda və o deyir ki, nə deyirsiniz, mən eləyim, amma dişsiz qalmayın. Mən heç bir cürlə belə dişsiz qalmaq istəmirəm. Təbii, bu bir xanımın istəyidir, işi ilə bağlı, peşəsi ilə bağlı, təbii görünüşü ilə bağlı istəmir və biz də ona sözsüz ki, hən deyirik. Və bundan başqa, yəni bu hər şey bu virtual hazırlandıqdan sonra istəyiriksə, dişlərin dizaynını kompüter arxasında eləyirik və bizim pasiyentə göstəririk. Bu variant var, bu var, bu var. Bilirsiniz, əldə bunları eləmək günlərlə vaxt alır. Bəzən əldə olunan bir şey, günlərlə hazırlanan bir şey bəyənilmir. Bir də bir neçə günə hazırlansın. Amma kompüterdə bilirsiniz, hər şey saniyələr ərzində olur. Və vaxt içisinin qarşısı alınır, işlər sürətlənir, zəhmət arada götürülür. Yəni, eyni bir iş üçün bir var saniyələr vaxt sərf edəsən, bir var günlər, həftələr. O səbəbdən bunlar hamısı virtual olaraq yerinə getirildikdən sonra kompüterdə artıq biz bir dəfə əməliyyata gedərik, planlanan dişlər çıxardılır, implantlar yerləşdirilir. Onun üstündə həmən virtual hazırlanmışı artıq biz modelə çeviririk, maddiyə çeviririk və yerləşdirilir implantların üzərinə hazırlanmış sözsüz ki, belə əməliyyatdan sonra biz pasiyentlərə müvəqqəti dişlər veririk. Və bu dişlər print olunur, çap olunur, belə deyək, Azərbaycan desək. Biz artıq əvvələr öyrəşmişdik çap eləmək çağızda filan da yazını. Artıq dünyada bir çox şeylər çap oluna bilir, printerdən çıxır. Və bu da çox dəqiq olur, tam da uyğun olur, bizim ağızda planladığımız formada olur. İndi artıq tək dişlər deyil, bildiyiniz, bax, belə bir oyuncağı belə print eləyən printerlər var. Çox şeylər, yəni həyatda gördüyümüz bir çox detalları çox rahat-rahat o həmin printerlər print eləyir. Bu da, yəni, texnologiyadır. Təbii ki. Və bundan sonra həmin diş pasiyentə verilir və insan heç dişsiz qalmır. Dişlə gəlmişdir, dişlə gedir. Bəlkə heç dostu, qohumu da hiss eləmir ki, bu artıq dişlərin dəyişdi. Və sadəcə dişlərin dəyişmədi, bütün dişlər çıxdı, yeni implantlar gəldi və bunların üzərində digər detallar gəldi və dişlər gəldi. Bu da cəmi bir neçə saatin ərzində. Doktor, ancaq implantlarda mümkündür onu elə dəyişmək, yoxsa adətən o qapaq dişlər də qoyulur, onlarda da mümkündür, yoxsa siz dediyiniz kimi? Güzel sualdır, hətta deyərdim, mənə qabaqladınız. Siz bundan başqa bu yeni texnologiyaların başqa bir növüdə var. Yəni, insanların əsəyyəti dişini itirib, diş düzəldib, ölçü alınıb, bunları bilirlər və bundan sonra daha yeni bir addım ağızdan ölçülərin
ölçü materialı ilə, qaşıqlarla deyil, sadəcə lazer skanerlə, ışıqla alınması. Və ağız cəmisi bir neçə saniyə açıq qalır. Söylədiyiniz üçün, bax, o dişlərdən ölçü almaq olsun. Yəni, dişlərdən ölçü almaq yenə də eyni qayda idi. Bəlli bizim ölçü qaşıqlarımız var. Ölçü materialını qarışdırıb, qaşıqa qoyuruq, ağıza yerləşdiririk. Bəlli bir vaxt gözləyirik. Birincisi bu, o qədər də, belə deyək ki, rahat prosedur deyil. Bəzi insanlar öymə reksi, lefreksi var. Çətindir onlar üçün ağızda ölçü materialını saxlamaq. Və maddi məsraflər də burada sözsüz ki, rol oynayırdı. İndi aradan qalxır. Və bunu ağızda istər yonulmuş dişlərdən, istər yerləşdirilmiş implantlardan sadəcə lazer skanerlə, ışıqla, foto kimi ölçü alınır və bu da sadəcə o lazer skanerin kamerasının ağızda bir sağa, bir sola bayırdan, bir sağa, bir sola dil tərəfdən gəzdirməklə çox mükəmməl ölçülər alınır və artıq bunlar, bu ölçülər daha əvvəllər aldığımız ölçülər təkcə bir cisim şəklindədir. Amma bu aldığımız ölçülər hamısı virtualdır. E-mail ilə, kompüter ilə dünyanın harasını istəyiriksə, ölçü alınandan... Gələ bilirsiniz, bəli. Bəli, ölçü alınandan deyək ki, 5 dəqiqə, 3 dəqiqə sonra artıq Almanyada texnikin əlindədir. O belə baxıb, xəstə kreslodan durmamış, Almanyadakı mütəxəssis baxıb öz fikrini belə deyə bilər. O bəzi detalları orada hazırlanır. Və eyni zamanda o hazırladığını, onun işini biz də görə bilirik. Koreyada oturan mütəxəssis də görə bilir, o öz də görə bilir. Və ya həm görürük, görülən işi, həm danışırıq. Gördüyüsünüzmü, sanki dünya bir mənimsizlə söhbət elədiyim kimi belə bu qədər yaxın. Asandı, bəli. Bəli. Və dediyim kimi, bu keyfiyyəti artırır, texnologiyaları gücləndirir. Müxtəlif dünyanın ən məşhur mərkəzlərinin əlaqə var, idarə olunur. Və artıq bu virtual alınan, əvvələr də biz indiyə də daha doğrusu ölçüləri alıb göndəririk. Bu bir bağlama şəklində gedir, bu bir bagaj halında gedir və bu da buradan kimsə gələr aparır poçta, samolyota minir, sonra nə bilim uçur, harasa gedir. Bunlar gedirdi, gedir də indi də, amma təbii ki, günlərlə vaxt alır. Amma gördüyünüz kimi, bir neçə dəqiqənin içində belə bu şeylər həll olunur. Əslində, bütün proseslərin sürətli getməyi sizin dediyiniz kimi, yəni pasiyentlərin öz xeyrinədir ki, əlavə, deyək ki, ağza nəsə yerləşdirmək sizin dediyiniz kimi. Yəni, insanlar var ki, bəli, onun ürəyi götürmür, ürəyi bulanır. Yəni, sizin də işinizdə problem yaradır. O, özü də hiss eləyir ki, yəni, bunun bu problemi var. Artıq özü də rahat bir şəkildə özünü təzahür eləyə bilmir. Doktor, mən bilirəm ki, sizi indi danışdığınız kimi, bax, bir neçə nöqtədən birləşdirirsiniz, fikirlər alırsınız. Bəs necə mütəxəssislərin Azərbaycana dəvət olunması necə? Bilirsiniz, mütəxəssislərin Azərbaycana dəvət olunması bizim bu işlərlə bağlı Almanya'da mütəxəssis gəlmişdi. İki gün özümüz üçün, yəni bir 5 həkim mini kurs elədik. İki gün, bazar günü və birinci gün bu işləri mütləq yoluna qoyması üçün mütəxəssislərə ehtiyac var. Yəni, gəldi və biz oturduq. Bu işləri həm teoretik bazasını, həm praktik olaraq planladıq bəzi şeyləri və bunları hazırladıq. Bundan sonra, müəyyən bir döv hazırlıqlardan sonra çox cüman ki, yanvar ayında biz gedəcəyik Koreya, yenə bu mini qrupumuz Koreya edəcəyik. Çünki bəzi məqamları, bu işin dəstək məqamları, proqramları orayla bağlıdır. Ora gedəcəyik. Bu işləri orada təbii ki, üz-üzə görüşmələr, bunların sisteminə qoşulmaq, bunları hamısını öyrənmək, mənimsəmək, proqramlaşdırmaq, bunları birləşdirmək. Sözsüz ki, üz-üzə kontaktlar nə olur? Ya gedib onların iş yerində iş prinsiplərini öyrənmək. Və hər şey öyrənildikdən sonra artıq gündəlik işlər sırf kompüterindən, sırf kompüter əlaqəsində, internet vasitəsilə həyata keçiriləcək. Doktor, tamaşaçımız var, qəbul edək, sonra fikrinizi davam elətdirərsiniz. Alo, hər vaxtınız xeyr olsun. Alo, salam, nəyəcəm? Salam, xoş gördük, buyurun xanım. Həkimi də salamlayıram. Həkim, sizə belə bir sualım var. Mənim aşağıda 4 dənə dişim, necə deyərlər, zədəlidir üst hissəsi. Aşağıdan əvvəl düzəltmişdim protez, o qarmaqlar deyirlər, onu saxlayan dəmirlər, onları yiyib qaralıb.
Onları istəyirəm mən təzələmək, necə, onları çıxartmaq mı olar, yoxsa nervisini çıxardı belə geyindirmək, istəyirəm sizinlə görüşüb, onu düzəltdirmək. Çox sağ olun, təşəkkür edirik. Yəni, dişlər zədələnib sözsüz ki, yaxşı olar ki, bizim müalicələrimiz virtual olmur da, bilirsiniz, səhərdən virtualdan danışırıq, internetdən danışırıq, amma sözsüz ki, ən sonda pasiyent həkim kontakt olmalıdır, pasiyent klinikaya gəlməlidir və baxmaq lazımdır, yoxlamaq lazımdır. Biz artıq, belə deyək ki, diş çıxartmırıq desək daha doğru olar, nə mənada? Yəni, indi belə bir deviz var ki, müalicə olunmayan diş yoxdur. Amma sözsüz ki, o dişlər yararlıdırsa, bundan sonra o qarmaqların ya o protezin verəcəyi təzyiqə davam gətirə biləcəksə, təbii ki, bu yoxlamada bəlli olacaq və bəlli olacaq. Ondan sonra biz qərar verəcəyik ki, bu dişi çıxardaq mı, yoxsa saxlayaq mı? Sözsüz, əgər qala bilirsə, biz hər zaman insanın təbii dişlərini saxlamağa çalışırıq. Çünki hər gedən dişin də bərpası üçün bir maddi vəsait lazımdır, bir zaman lazımdır. Bu səbəbdən saxlayırıq. İndi xanım təbii ki, əgər görüşmək istəyirsə sizlə, əlaqə nömrələri verilir mütəmadi olaraq bizim tamaşaçılarımız üçün. Əlaqə saxlayın, ünvanı öyrənin və təbii ki, heç belə düzəltdirməsəz də belə, amma bir müayinə olunması, yəni hər kəs üçün bir şərtdir ki, dişlərini vaxt-vaxtında müayinə elətdirsin. Buyurun, doktor, davam eləyək yenə. Dedim kimi, amma o xanımın təbii ki, gələndən sonra çox şey bəlli olacaq. Hər şey oradakı vəziyyətdən axtır. Amma bu qarmaqlar daha müasir metodlar var. Daha, məsələn, görünməyən, deyək ki, o qarmağın rolunu icra eləyən ataçmenlər var, bollar var, barlar var. Yəni, daha estetik işlər var o qarmaqların yerinə. Sözsüz ki, onlar da bu xanıma təlif oluna bilər və bunlar istəsə təbii ki... Həm də o ataçmenlər, doktor, bu qarmaqlardan daha etibarlıdır mı? Daha yaxşı tutur. Yoxsa ancaq elə estetik baxmanın? Baxın, məsələn, söylür, dişləri yeyibdir o qarmaqlar. Dişləri zədələmir və görünmür ağızda, daha estetikdir, kimsə bunu görmür, hiss eləmir, bilmir ki, burada süni diş var filan. Növbəti bir tamaşaçımız da var telefon xəttində, işidək. Alo, alo, hər vaxtınız xeyr olsun. Alo, salam xanım. Xoş gördük, buyurun. Xoş gördük. Mən həkiminizi də salamlayıram. Salam. Mənim dişimin üstündən əlavə bir diş çıxıb, diş əyriliyidir. Həkimə getdim rayonda, Qusar rayonunda yaşayıram. Deyir ki, o iki diş də çıxarılmalıdır. Yəni, ön dişdir, biraz pis görsənir. Mən həkimin yanına gəlsəm, yəni, malcı necə olacaq? Həmin iki diş də çıxarılanacaq, yoxsa onu nəsə təmizləmək olar? Neçə yaşınız var, bağışlı? 22. 22. Çox sağ olun. Təşəkkür edin zənginizə görə. Çox cuman ki, o dişlər çıxarılmayacaq. Çox cuman ki. Çünki, amma sözsüz ki, orada fərqli müalicə usulları var. Diş üstdən çıxırsa, deməli, diş qövsündə ona yer yoxdur, çox cuman ki. Və müasir çoxlu müalicə metodları var. Onlardan da biri ortodontiyada breketlərlə müalicədir. Diş sırasının düzəldilməsi. Və o üstdən çıxan dişlərə yəni də yer yoxdursa, onlara breketlər vasitəsilə yer açılır və o dişlər öz yerinə salınır. Yenə də hər şey müayinəyə bağlı. Yəni, bütün bunlar rentgen müayinəsi olmalıdır. Lazım olsa 3D kompüter tomografiya olunmalıdır. Və o dişlərin vəziyyəti, o dişlər niyə üstdən çıxıb, onlara mani olan faktorlar. Bunlar hamısı nəzərə alınır və müalicə proqramı tətbiq olunur. Sözsüz ki, breketlərlə müalicə biraz zaman alır, amma xanım istəyəcəksə, olacaq. Növbəti bir tamaşaçımız da var telefon xəttində işidək. Hər vaxtınız xeyr olsun. Alo. Hər vaxtınız xeyr olsun, xanım. Buyurun. Xanım, bizim sualımız həkimədir. Həkim də salamlayırıq. Sabah xeyr olsun. Sabah xeyr olsun. Xanım, həkim, bizim dişimizdə dişimi buloma ləttirmişdim mən. O bulomun yeri ağrıyır və çişləmə, dişimdə, damağında şişmə əmələyə gedirdi, elə bir prosesi gedirdi. Onu mən necə eləyə bilərəm, nətə eləyə bilərəm? Bulomu da çıxartmağa da oğlan da həkim də şey eləmir, ürək eləmir bulomu çıxartmağa. Və məndə o hər səhər baş ağrıları, dəhşətli şəkildə baş ağrıları gedir. Yəni o ənç dişim olduğundan o beynimə ağrılar verir də.
Dərman da atıram, yəni ağrı mütəmadidir. Mütəmadi olaraq ağrılar olur başımda. O ağrılar da mənə çox əziyyət edir, doktor. Bu barədə xahiş edirəm, bir şey deyə bilərsiniz. Bir də ki, doktor, bu çişləmə diş damağımda xırda çişləmə olur. Onu saldıq ilə belə şey deyirəm, çıxıb gelir belə. Yəni, arasında belə şeylər olur. Xahiş edirəm, bu haqda geniş ətrafı da danışardınız. Təşəkkür edirik zənginizə görə. Olur, çox sağ olun. Bəli. Sualə görə çox sağ olun. Mən indi sizə bəzi şeyləri izah edeyim. Diqqətimi çəkən bəzi məqamlar oldu. Orada promp qoyulub, amma həkim indi deyir prompu çıxartmaq, ürək eləmir, yəni isə bir şey. Orada ürək eləməli də bir şey yoxdur. Promp mütləq çıxarılmalıdır və dişə baxılmalıdır. O dediyi ki, damaqda balaca irin olur. Bu, təbii ki, dişlərin kökündə, kanallarda ya sinir tamam çıxarılmayıb, ya heç çıxarılmayıb, ya doldurulmayıb. Hər hansı bir səbəbdən kanallarda boşluq var, oradan infeksiya gedir dişin kökün zirvəsinə və oradan da çıxır. Təbii ki, hər hansı dişin kökündə iltihabı proses var. Bu da mütləqdir, özünə bir çıxış yolu tapmalıdır. İltihab var, irinləmə var, o özünə bir yol tapmalıdır. Tapsa, bəyəfəndin dediyi kimi gəlib o nöqtədən çıxır. Tapmasa mütləqdir şişir. O olan orada görüntü, o axacaq, o şişmədən qoruyur. Amma bu qoruma nisbi anlamdır, nə mənədə? Yəni, özün də dediyi kimi ona baş ağrısı verir. Bəli, mütəmadi ağrılar var, mütəmadi ağrılar var, baş ağrısı verir. Hələ bu görünən bilinənlərdir. Görünüb bilinməyən orqanizmə daxili zərər verir. Həmin nahiyədə o irin, o sümüyü, kənə sümüyün o hissəsini rezorbə edir, yeyib aparır. Yəni, dediyim kimi, görünən, bilinən və görünməyən tərəflər də var bu zərərlərin. O səbəbdən orada anlaşılmayan heç nə yoxdur. Sadəcə o plomb yerində deyil, yəni yerində deyil o mənada ki, altda proseslər gedir. Plombun altında iltihabı proseslər gedir. Dişin zirvəsində, apikalında iltihabı proseslər gedir. Bu, o da onun nəticəsi olaraq gəlib oradan, yol açıb özünə gəlib oradan çıxır. Və bu da onu göstərir ki, o plomb mütləq çıxmalıdır. Dişin kanalları açılmalıdır. Rengin olunub baxılmalıdır. Apikalda granuloma var, kistə var, ölçüsü nə qədərdir, bu müalicəyə tabi olar, olmaz. Bunlar hamısı yoxlanmalıdır, amma qeyri-adi bir şey yoxdur. Sadəcə həkim müdaxiləsi lazımdır. Deyir, mən nə edeyim? Sizdən olan yalnız həkimə getmək. Bizim klinikaya və ya istədiyiniz, bəyəndiyiniz hər hansı bir klinikaya gedə bilərsiniz. Görünür ki, bu həkim yeni başlayıb müalicə metodlarına, ona görə bir balaca ehtiyat edir ki, onu qorxuram deyir, çıxarda bilmir. Həkimin işi haqqında açıq mən o işi görməyənə qədər fikir demək doğru deyil. Yəni, peşəkar bir insan, təbii ki, sizin dediyiniz kimi, yəni blomu çıxardıb oranı təmizləmək, yəni o qədər də uzun bir proses deyil və qorxulu bir proses deyil, bilmirəm, bəlkə də mənə... Və lazımlı prosesdir. Sözsüz ki, o çıxmalıdır, dişə baxılmalıdır, kanala baxılmalıdır. Dediyim kimi, rengen olunmalıdır. Biz axı dişlərin kökünü görə bilmirik, yalnız rengendə görürük. Təbii. Doktor, təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə. Artıq, belə deyək də, verilişimizin sonudur. Əvvəldə bizim bütün kollektivə arzularınızı bildirdiniz. Mən də yeni arzular sizin üçün bildirirəm. Bilmirəm, 2017 kimin üçün düşərli, kimin üçün uğurlu, kimin üçün uğursuz oldu. Amma təbii ki, ən böyük arzularımız 2018-də daha böyük uğurların olmasıdır. Bunu hər kəs üçün arzu edirəm. Təşəkkür edirəm. İnşallah yeni ildə görüşmək ümidiylə deyirəm sizə. Və dəyərli tamaşaçılar, sizə də təşəkkür edirəm. Bizi daim izlədiyinizə görə, tək qoymadığınıza görə. Çünki biz sizin üçün çalışırıq. Yaxşı ki, varsınız, yaxşı ki, bizimlə bərabərsiniz. Sonda isə geyimimə görə təbii ki, Women's World qadın geyimləri mağazasına xüsusi təşəkkürüm olacaq. Mehriban xanım başda olmaqla bütün kollektivə gözəl görünmək istəyirsinizsə, mütləq yolunuzu Women's World-dən salın. Görüşmək ümidi ilə Allaha əmanət olun.